Salam olsun aşıklara, salam olsun abidlere. Salam olsun din için canını veren abidlere, fedakarlara. Salam olsun Süleymaniye, salam olsun Xomeyniye. Azərbaycanda bir grup təxribatçı İsrail və Amerika Birləşmiş Ştatlarının bayrağını yandırıb. Təxribatçılar ABŞ və İsrailin bayrağını yandırdıqdan sonra açıq formada İran və onun dini lideri Xomeyniyə dəstək şüarları səsləndiriblər. Bizə verir amma İslam düşmənlərinə Amerikaya, mən İsrailə qardaş deməliyim, dost deməliyim. Allahın dostu ilə dost olarıq, düşməni ilə düşmən olarıq. Salam olsun aşıqlərə, salam olsun abidlərə. Salam olsun din üçün canını verən abidlərə, fədakarlara. Salam olsun Süleymaniyə, salam olsun Xomeyniyə, salam olsun müqavimət əhlinə. Allah'a and olsun, biz tek terör olasalar da Ayatullah Xomeyniyə koymaram. Azərbaycan, ayaqdır, inqilaba, dayaqdır. Ləbbeyk ya Xomeyniyə. Ləbbeyk ya Xomeyniyə.